Müdafiə Nazirliyində keçirilən xidməti müşavirədə Azərbaycan-Ermənistan şərti dövlət sərhədi boyu və Qarabağ iqtisadi rayonundakı əməliyyat şəraiti ətraflı təhlil edilib. Ordumuzun bölmələri tərəfindən dəfələrlə müşahidə olunan Ermənistanın Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycanın suveren ərazilərində qalan qeyri-qanuni erməni silahlı birləşmələri üçün hərbi daşımaları və canlı qüvvənin rotasiyasını həyata keçirməsinin yol verilməz olduğu bildirilib. Müdafiə Naziri Zakir Həsənov qeyd edib ki, ordumuz bölgədə süni gərginlik yaratmağa çalışan Ermənistanın ehtimal olunan təhdidlərinə qarşı preventiv tədbirlər görməli və zərurət yarandıqda adekvat cavab verməlidir. Bildirilib ki, Azərbaycan ordusu istənilən təxribatın qarşısını almaq üçün qəti zəruri addımlar atacaq. Novruz bayramı günlərində bölmələrin döyüşə hazır olma vəziyyətinin yüksək səviyyədə saxlanılması, döyüş növbətçiliyinə cəlb edilən şəxsi heyətin sayıqlığının daha da artırılması barədə konkret tapşırıqlar verilib.